Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Minə xanım Mamayeva. May ayının 15-i Beynəlxalq Ailə Günü kimi əlamətdardır. Dağıstan Respublikasının rəhbəri Ramazan Abdulətipov bu əlaqədə təbrik ünvanı ilə çıxış edib. Ailə bəşəriyyətin əsasını təşkil edən institutdur. Dövlətin məhz bu kiçik özəlində insan dünyaya gəlir, böyüyüb ərsəyə yetir, bir şəxsiyyət kimi, vətəndaş kimi formalaşır. Ailədə ona məhəbbət, qayğı, böyüyə hörmət, nəsildən nəslə ötürülən düzgünlük, mənəviyyat, məsuliyyət və vətənpərvərlik hissləri aşlanır. Qohumluq əlaqələri ən möhkəm və ən mühüm hisslərdir. Ailə isə davranışımızın meyarı, başlıca dəyər və ölçü vahididir. Dağıstan ailəsi çoxmillətli Dağıstan xalqının ən ümdə nailiyyətlərinin, onun mədəniyyətinin və mənəvi dəyərlərinin qoruyucusu olan əsas qaynaqdır. Bu qaynaqdan qidalansaq, Böyük Rusiya dövləti tərkibində yeni tarixi mərhələdə Respublikamız daha səmərəli inkişaf tapa bilər. Biz Dağıstanın bərpası, onun mədəniyyəti, adət-ənənələrinin daşıyıcısı olan ailələrimizi hərtərəfli qayğı ilə əhatə etməliyik. Səmimi qəlbdən bütün ailələrə möhkəm can sağlığı, firavanlıq, xoşbəxtlik arzu edirəm. Qoy evlərinizdə sülh, əminəmanlıq və qarşılıqlı anlayış hökm sürsün. İş səfəri ilə Suntar rayonuna baş çəkmiş Respublika rəhbəri Ramazan Abdulətipov Qutatlı kəndi ərazisindəki zastavada sərhədçilərlə görüşüb, rayon mərkəzi xəstəxanasında və Kidero kənd orta məktəbində mövcud vəziyyətlə bilavasitə tanışlıq əldə edib. Sərhədçilər Respublikanın tarixi və mədəniyyəti ilə tanışdırlar. Bu məqsədlə xüsusi məşğəllər keçirilir. Burada fəaliyyət göstərən kitabxanaya Respublika rəhbəri özünün və Dağıstanın xalq şairi Rəsul Həmzətovun kitablarını hədiyə edib. Qeyd etmək yerinə düşər ki, zastavada Arxangelsk, Vladivostok, Şimali Osetiya, Kurqandan 1000 nəfərə yaxın sərhədçi xidmət edir. Sərhəd xidməti əməkdaşlarının 40% isə yerli vətəndaşlardan ibarətdir. Rayon xəstəxanasında Respublika rəhbəri reanimasiya şöbəsinə müəyyən avadanlıq üçün sertifikat təqdim edib. Sonra Respublika rəhbəri rayon fəallarının iştirakı ilə apardığı müşavirədə ötən il və cari ilin birinci kvartalı üzrə sosial-iqtisadi inkişaf yekunlarını da nəzərdən keçirib. Rusiyanın Nazirlər Kabineti ölkə prezidentinə may fərmanlarının tətbiqi gedişi barədə hesabat verməli olacaq. Ölkə rəhbəri bu sənədi Nazirlər Kabineti üçün önəmli sayır. Beləliklə, müvafiq çərçivədə mənzil inşaatı ilə əlaqədar inzibati prosedurları əhatə edən yeni siyahı, eləcə də Rusiya ailələrinin mənzillə təminatı qaydalarını əhatə edən sərəncam dərc olunub. Bu sənədə əsasən 460 min ailəni mənzillə təmin etmək mümkün olacaq. Xatırladırıq ki, 2012-ci ildə yenidən ölkə rəhbəri postunda fəaliyyətə başladığı zaman Vladimir Putinin imzaladığı ilk sənədlər may fərmanları oldu. Bu siyahıya sosial-iqtisadi siyasət, səhiyyə, elm və təhsil, vətəndaşların əliyyətər mənzillə təmini və mənzil kommunal təsərrüfatı xidməti keyfiyyətinin artımı və s. kimi sahələr daxildir. Sənəddə eləcə də dövlət idarəsini təkmilləşdirmə, millətlərarası razılığın təmini, silahlı qüvvələrin inkişafı və müdafiə istehsalı kompleksinin modernizasiyası, xarici siyasət kursunun və demoqrafik siyasətin tətbiqi üzrə tədbirlər nəzərdə tutulur. May fərmanları Putinin seçki qabağı proqramı üzərində qurulmuşdu və bu fərmanların tətbiqi ölkə prezidentinin və Nazirlər Kabineti fəaliyyətinin əsasını təşkil edir. Respublikanın hökumət sədri vəzifəsini icra edən Anatoli Karibovun rəhbərliyi altında həddi biloğa çatmayanların işi və onların hüquqlarının müdafiəsi üzrə komissiyanın müşavirəsi keçirilib. Müşavirədə Respublikanın nazirlik və idarə, bir sıra bələdiyyə qurumlarının, Respublikanın Birləşmiş Həmkarlar İttifaqlarının, Respublika üzrə Narka Nəzarət İdarəsinin, Respublika üzrə Sosial Sığortalama Fondunun regional şöbəsinin nümayəndələri də iştirak edib.
Tədbir gedişində ümumtəhsil məktəblərində tədris prosesindən kənar qalmış uşaqların aşkar edilməsi ilə əlaqədar tətbiq edilən tədbirlər, eləcə də həddi biloğa çatmayanlar arasında ekstremist ideyalarının yayılmasına qarşı yönəldilmiş profilaktiki tədbirlər nəzərdən keçirilib. Anatoli Karibov müzakirələrin yekunları üzrə məsul rəhbərlərə bir sıra göstərişlər də verib. Dağıstan Dövlət Pedagoji Universitetində tələbə gənclərin Dostluq Həftəsi 6-cı Beynəlxalq Forumu baş alıb. Necə ki, Rusiyanın regionlarından, eləcə də bir sıra xarici ölkələrdən 110 iştirakçı foruma toplaşıb. Forum çərçivəsində psixoloji, pedagoji, təbiət, dəqiq, ictimai və humanitar elmlər mövzusunda elmi praktiki konferanslar keçirilir. Eləcə də konferanslar çərçivəsində tədris seminarları və masterclass da təşkil edilir. Siz son xəbərlərə qulaq asdınız.